Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün paylaşın. Ermənistan Silahlı Qüvvələrinin bölmələri noyabrın 18-i saat 14:10-dan etibarən Şəmsəddin rayonunun Çınarlı kəndi istiqamətində yerləşən mövqelərindən Tovuz rayonunun Köxənəbi kəndi istiqamətində yerləşən Azərbaycan ordusunun mövqelərini heç bir səbəb olmadan növbəti dəfə atıcı silahlardan atəşə tutublar. Müdafiə Nazirliyinin verdiyi məlumata görə qarşı tərəf cavab atəşi ilə susdurulub. Azərbaycanın ordusunun şəxsi heyətində itki yoxdur. Paşinyan Rusiyanın Azərbaycan-Ermənistan sərhədi ilə bağlı təklifini qəbul edib. Bu barədə o, hökumətin iclasında çıxış edərkən deyib. Paşinyan deyib ki, Ermənistanın Azərbaycanla sülh müqaviləsi bağlamağa hazır olduğunu deyəndən sonra Rusiyanın Müdafiə Nazirliyi demarkasiya və delimitasiyanın hazırlıq mərhələsi ilə bağlı təklif irəli sürüb. Başnazir bildirib ki, irəli sürülən təklif onlar üçün məqbuldur. Başnazir həmçinin əlavə edib ki, bu ilin mayından Rusiya, Ermənistan və Azərbaycan arasında sərhədin demarkasiya və delimitasiyası üzrə 3 təklif irəli sürülüb. Onun sözlərinə görə təkliflərin 3-ü də Ermənistan üçün məqbuldur. Başnazir Müdafiə Naziri Papikyana Rusiyalı həmkarı ilə detalları dəqiqləşdirməyi tapşırıb. Rusiyanın Müdafiə Nazirliyi Qarabağda müvəqqəti yerləşdirilmiş sülhməramlı kontingentin fəaliyyəti barədə açıqlama yayıb. Nazirliyin yaydığı açıqlamada deyilir ki, Rusiya sülhməramlı kontingentinin müşahidə məntəqəsindəki hərbiçiləri 24 saat fasiləsiz Laçın dəhlizi ilə nəqliyyat vasitələrinin və insanların təhlükəsiz hərəkətini təmin edirlər. Eyni zamanda Rus sülhməramlılar sənədlərin və nəqliyyat vasitələrinin yoxlanılması ilə giriş-çıxışa nəzarət edirlər. Amma görünən odur ki, Rus sülhməramlıları heç bir işin öhdəsindən gəlmir. Əgər gəlmiş olsaydılar, noyabrın 13-də erməni terrorçusu Nurayır Mirzayan Şuşa şəhərinin Daşaltı kəndi yaxınlığında xidmət aparan Azərbaycan Silahlı Qüvvələrinin ən sayılı hərbi hissəsinin və Rusiya Federasiyasının sülhməramlı kontingentinin hərbi qulluqçularının yerləşdiyi ərazidə əl qumbarası partlatmağa cəsarət etməzdi. Ötən gün parlamentin plenar iclasında deputat Razi Nurullayevin evsiz deputatların kirayə haqqının qaldırılması ilə bağlı fikirləri ülkədə geniş səs-küyə səbəb oldu. Sən demə, deputatlar arasında kirayə qalanlar da var imiş və onların kirayə haqlarını Milli Məclis ödəyirmiş. Deputat isə ödənilən məbləğin az olmasına şikayətlənərək bu məbləğin artırılmasını tələb edib. Xatırladaq ki, deputatlara ödənilən kirayə haqqı 220 manatdır. Bəs Milli Məclisin hansı deputatları kirayədə qalırmış? Bunlar deputat Cəbi Quliyev, Ülviyə Həmzəyeva, Pərvin Kərimzadə, Nagif Həmzəyev, Vüqar İskəndərov və Şahin Seyidzadə imiş. Həbsxanada olarkən koronavirusdan dünyasını dəyişən sabiq deputat Rəfail Cəbrayılovun cinayət işi üzrə məhkəmə prosesi davam edib. Bu dəfə məhkəmə prosesində keçmiş deputatın həyat yoldaşı Aidə Cəbrayılova onu hüquqi varis kimi təmsil edib. Cəbrayılovanın hüquqi nümayəndəsi İlqar Kazımov məhkəmə vaxtı zərər çəkmişlərin dindirilməsini xahiş edib. Məhkəmə prosesində Aidə Cəbrayılova şikayətlərin Rəfail Cəbrayılov barəsində deyil, onun qardaşı Elşən Cəbrayılovla bağlı olduğunu deyib və deyib ki, istintaq bunu nəzərə almayıb. Eyni zamanda zərər çəkmişin nümayəndəsi Kəmandar Nəsibov da bildirib ki, şikayətlər təkcə sabiq deputat barəsində deyil, eyni zamanda onun qardaşı Elşən Cəbrayılovla bağlıdır və cinayət işinin ibtidai istintaqa qaytarılmasını tələb edib. Bildirib ki, Elşən Cəbrayılov da istintaqa cəlb olunmalıdır. Növbəti məhkəmə prosesi dekabrın 2-sinə dək təxirə salınıb. Xatırladaq ki, mərhum deputat külli miqdarda dələduzluqda ittiham edilirdi.
Ve sonda noyabrın 19-na gözlənilən hava haqqında məlumatı diqqətinizə çatdırırıq. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə sabah Bakıda və Abşeron yarımadasında yağış yağacaq, mülayim cənub-şərq küləyi əsəcək. Havanın temperaturu gecə 6-10, gündüz 11-13 dərəcə isti, Bakıda gecə 7-9, gündüz 11-13 dərəcə isti olacaq. Atmosfer təzyiqi 761 mm civə sütunu təşkil edəcək, nisbi rütubət 65-70% olacaq. Azərbaycan rayonlarında da hava əsasən yağmursuz olacaq. Gecə və səhər duman olacaq, mülayim şərq küləyi əsəcək. Havanın temperaturu gecə 1-5, gündüz 10-15 dərəcə isti, dağlarda gecə 0-5 dərəcə, şaxta gündüz 5-10 dərəcə isti olacaq. Tibbi meteoroloji proqnoza gəlincə isə, Abşeron yarımadasında meteoroloji amillərin mülayim tərəddüdü gözlənilir ki, bu da meteoroloji insanlar üçün əsasən əlverişlidir. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmə ümidi ilə hələlik.